Sevdim seni, sevilmedim hiç özüm. Tükenip taketim, tükenip dözüm. Yollara bakmaktan her zaman gözüm. Öyle bir hayattan garip bir kuşam. Ne tez ben senin için unutulmuşam. Sevdim seni, sevilmedim hiç özüm. Tükenip taketim, tükenip dözüm. Yollara bakmaktan her zaman gözüm. Öyle bir hayattan garip bir kuşam. Ne tez ben senin için unutulmuşam. Sevilmedim hiç özüm. Tükenip taketim, tükenip dözüm. Yollara bakmaktan her zaman gözüm. Ele bil hayatta garip bir kuşam. Ne tez ben senin için unutulmuşam. Musiqidi, muğamdı, mahnıdı, ifadı, bu bir cahandı, bu cahanda bugün bizim qonağımızdı. Hoş gördük Cahan qrupu, Arzuxan, Cahid və Eyşən. Qardaşımız, hoş gördük. Hər birinizi hoş gəlmişsiniz. Səni salamlayırıq ilk öncə. Sizin hər birinizdən pozitiv enerji alır hər bir izləyicimiz. Və sizin hər birinizi də, mən deyərdim, bəlkə də qruplar içərisində, bu biraz iddialı məsələdir, amma deməkdə bir həqiqət də var ki,
Həqiqətən də sizin simanız o qədər mehribandır. Siz özünüz də o qədər mehribansınız. Qruplar içərisində yeganə qrupsunuz ki, heç bir kəslə konfliktiniz yoxdur. Hər kəslə bir sürməli kimi, bir mehriban insan kimi hər zaman öz mehribanlığınızla göstərmişsiniz. Var olun hər zaman. Uğurlar sizə. Əyləşin, qəşəng bir pür rəngi çayımızdan da için. Hələ söhbətimiz də davam edəcək sizinlə. Dostlar, hər birinizi xoş gördük. Əhval ruhiyyənizi hər zaman yüksək tutun. Soruşmuram əhvalınız necədir? Bizim hər zaman örgəşdiyimiz danışıq tərzimizdə, görüşümüzdə ilk olaraq salamdan sonra birinci işlətdiyimiz söz necə səndir? Və əhval ruhiyyəni hər zaman biz soruşuruq. Çünki əhval ruhiyyə yüksək olduğu zaman insan bütün çətinliklərin öhdəsindən gəlir. Yeməyin dadlı olmağı üçün də əhval ruhiyyə yüksək olmalıdır. İşinin uğurlu olması üçün də əhval ruhiyyə yüksək olmalıdır. Əgər hansısa bir yola başlamısansa, hansısa bir yolda addımlayırsansa, o zaman həmin o yola da əhval ruhiyyə ilə pozitiv başlamaq lazımdır. Bir sözlə, hər zaman pozitiv olun, bir nüansdan başqa, koronavirusdan başqa. Onu da unutmayın. Dostlar, özümüzdə müğayət oluruq hər zaman. Bugün sizin üçün qəşən yeməklərim var. Hər zaman olduğu kimi. Və bu yeməyi bilmirəm, başqa bir ləzzəti var, başqa bir dadı var. Bunu hazırlayanlar bilirlər. Gəncəllər bunu qəşəng hazırlayır. Mən gəncəllər kimi onu heç vaxt hazırlaya bilmərəm, amma gəncəllər onu doğrudan da bir özəlliyi ilə hazırlayırlar, bir sevgi ilə hazırlayırlar. 404-31-10 bizim əlaqə nömrəmizdir. Söhbət hansı yeməkdən gedirdi? Övrişdə yeməyindən. Bəh, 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 bəh. Övrişdəni o zoğal vaxtında. Bax, siz övrişdə hazırlamışsınızsa, elə bax siz. Əgər hazırlamışsınızsa, o zaman 404-31-10. Zəng edin, siz də öz dəsturunuzu bizimlə bölüşün. Deməli, övrişdə zoğalın təzə vaxtında onu bişirəndə daha dadlı olur. Özdə kənd çolpası ilə bişirəndə onun ləzzəti tamam başqa olur. Övrişdəni hazırlayanda toyuq ətini bir bağlıca, qəşən ki yursan, qəşən ki onu suda saxlayırsan, mütləqdir bu. Kənd çolpası da olsa, broiler də olsa, fərq yoxdur. Hər zaman onu istifadə etməmişdən, yeməkdə bişirməmişdən qabaq duzlu suda saxlamaq lazımdır. Ondan sonra onu əlavə edirik tavaya, suyunu tam qurduruq. Tam quruyandan sonra üstündəki belə qabıq tutmağa başlayır. Onda ona kərə yağı əlavə edirik və başlayırıq bunu yavaş-yavaş qızardı pörtlədməyə. Daha sonra üzərinə belə samanvarı doğranmış soğan əlavə edirik. Ağ soğandan, baş soğandan istifadə olunur. Mən bugün qırmızı soğandan istifadə edirəm. Niyə görə bunu dəfələrlə demişəm. Daha sonra zoğal qurusundan, zoğaldan, albalı varsa albalıdan, albalı yoxsa albalı qurusundan, daha sonra gilənar varsa gilənardan, yəni əlinizdə nə varsa turş. Əslində zoğal nə olur? Turş nə varsa ondan əlavə edirsiniz, qəşəm bunu pörtlədirsiniz, bişirirsiniz. Bir balaca şəkər tozu, duz, istiyot, yeməyimiz hazırdır. Mən yeməyi yavaş-yavaş başlayıram bişirməyə və çox hörmətli qonaqlarım da var. Mənim qonaqlarımın hər biri mənim üçün hörmətlidir, hər biri mənim üçün doğmadır. Biz qonağa hər zaman hörmət edən, biz qonağa hər zaman dəyər verən xalqıq. Qonaqlara hər zaman gözümüz üstündə qaşım var deməmişik və hər zaman onlar üçün də hər zaman ən gözəl süfrəni açmağa hazır olmuşuq. Bugün də dostlar sizin üçün qəşəng bir yeməklər hazırlayıram. Xoş gördük bir daha. Pandemiya dövrü və onun ərəfəsində biz 44 günlük müharibə dövrünü yaşadıq. Və bu şərəfli günlər, təbii ki, mən müharibə dövrünü nəzərdə tuturam, şərəfli günlər, zəfər günləri bizim ömür boyu yaddaşımızda qalacaq. Və nə xoşbəxt insanlarıq ki, bu tarixi günləri birlikdə yaşadıq, bu tarixi günləri gördük və bəlkə də 10 ildən, 20 ildən, 30 ildən, 40 ildən sonra öz övladlarımıza bu gündən danışanda bir fəxrlə danışacaq ki, mən o günləri gözümlə görmüşəm, orada iştirak etmişəm. Dostlar, fəaliyyətinizdən istərdik danışasınız. Ağa, biz ilk növbədə fürsətdən istifadə edib, xalqımızı təbrik edirik bu gözəl Zəfər Bayramı münasibəti ilə. Allah xalqımızı var eləsin. Doğrudan da biz həqiqətən də fəxr edirik ki, biz Azərbaycana vətəndaşlarıyıq, ölkəmizi vətəndaşlarıyıq və şəhid anaların qarşısında baş əyirik. Allah xalqımıza səbir versin və pandemiya dövründə bizim hamı kimi bizi çalışıq ki, özümüzü qoruyaq, lazım olmadığı təqdirdə evdən çıxmayaq, evdə olaq. Belə, qardaşlarım danışsınlar. Və ondan əlavə düzdür, tez-tez əlaqə saxlayırıq. Hər gün danışırıq bir-birimizə münasibəti, yəni kəsmirik, əlaqəni kəsmirik. Və yeri gəlmişkən, eşən qardaşımız
bizə yani yeni qatılıbdır bizim qrupa. Bəli. Yeni gəldiyinə görə də o gəldiyi gündən elə bilir ki 10 ildir, 20 ildir bizlə bir yerdədir. Yəni o münasibəti göstərmişik. Xeyirli olsun. Hə, çox sağ olun, təşəkkür edirəm. Ayağı yüngül düşsün. Bəli, amin. Amin. İnşallah Allahın izninə elə təzə gəlmişdi, elə təzə gəlmişdi. Elə ayağı çox düşər oldu, SMS-ə keçdik. Təzədən. Cahil, bəs bu unutulmuşam mahnısını oxuduz da. Bu unutulmuşam mahnısını dadaşa görə mi oxuduz yoxsa? Yox oğlum. Yox, dadaşa görə dadaş. Dadaş qardaşımızdan salamlayıram burada. O mahnıdan da istərdik danışasız. Eşan, buyur. Mən də salamlayıram təbii ki sizi və ekran qarşısında bizi izləyən tamaşaçılarımızı. Təbii ki, mən də bütün xalqımızı ürəkdən təbrik edirəm qələbəmiz münasibəti ilə. Həqiqətən bayaq uşaqların sözünə qüvvət. Sanki neçə illər biz əvvəldən münasibətimiz olub uşaqlarla. Yəni neçə illərdir. Yəni ki, təbii ki, təklif elədə mənə böyük məmnuniyyətlə gəlin qoşuldum. Həqiqətən də, belə deyim, yəni qrupdan çox qruplar var, hamımız bilir bunu. Amma mən əvvəldən, yəni ki, uşaqların münasibətini və eyni zamanda kənardan da mən eşidirəm ki, Cahan qrupu haqqında müsbət fikirlər, söylüyürlər, münasibət, hörmət öz yerində. Təbii ki, mən də xoş oldu yəni, bu qrupda olmağıma görə. Bilirsən, Eyşan, mən bu məsələni yenə də öz sahimdən bağlayacağım. Deyir, balıq başdan eylənir. Əgər bir qrup tam sağlam şəkildədirsə, bir qrup əgər düzgün adımlaya bilirsə, düzgün irəliyirsə və hər zamanda uğur içərisindədirsə, bu uğurun başında məhz onun uğurun başında duran prodüseri durur. Bəli. Və Vüqar Şəfiyevi də bu yerdə unutmaq olmaz. Vüqar Şəfiyevi də buradan salamlayırıq. Təşəkkürlər bax belə uğur üçün və belə bir qrup üçün. Dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Yeni il hədiyələr gətirir, hədiyələr isə sevindirir. Elə Contact Home kimi yeni ilə xüsusi olaraq bu dəfə Contact Az-dan seçilmiş məhsulları endirimlə əldə edə bilərsiniz. 18 yanvara dək Contact Az-da istənilən növ məhsulu onlayn sifariş edib endirimlə ala bilərsiniz. Həm də məhsulları qeyd olunan tarixlərdə onlayn sifariş edərək taksit kartları ilə də ayları bölərək əldə edə bilərsiniz. Taksit kartı olmayanlar isə endirimli qiyməti 3 hissəyə bölərək ödəyə bilərlər. Ətraflı məlumat və sifariş üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da Contact Az saytına daxil olun. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spirtindən və antiseptik dezinfektant maddələrdən ibarətdir. Bundan əlavə maddənin tərkibində parfüm və qlisirin də var. Qlisirin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır. Parfüm isə spirtin kəskinliyini azaldır, xoş fərəhlik yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. Və bu pandemiya dövründə unutmayacağınız əsas 3 məsələ var. Maska, məsafə və Desil. Artex-ə təşəkkürlər. Artex Plaster oynaqlarda osteoxondroz, artrit, radikulit kimi problemlərdə çox effektiv təsirə malikdir. Digərlərindən tam fərqlənən Artex Plaster özündə 3 növ infraqırmızı, elektromagnit və isidici fizioterapevtik müalicə növlərini cəmləyir. Bu yeniliyin üstünlüyü tək müvəqqəti ağrı kəsici yox, həmçinin müalicəvi təsirə malik olmasıdır. 12 saat fasiləsiz ağrı kəsici və iltihab əleyhinə təsir göstərir, qığırdağın dağılmasının qarşısını alır, bərpasına kömək edir. Artex Plaster əvəzsiz vasitədir və bütün apteklərdə də satışda var. Saçların yağlanması, tökülməsi bugün ən aktual problemlərdən biridir. Əksər hallarda bu problemi törədən baş dərisində pivəzlərinin iltihabıdır. Məhz bu iltihabı aradan qaldırmaq üçün bionaftan sabun, şampunları yaradılmışdır. Tərkibindəki naftalan yağı və müalicəvi ekstratlar ilk istifadədən yağlanmanı dayandırır. Baş dərisində iltihabı və səpkiləri götürür, saçları kökündən uzuvlarına dək möhkəmləndirir. Tökülməsinin qarşısını alır. Adi şampunlardan fərqli olaraq hər yumada sadəcə 2-3 dəqiqə saçda saxlanmalıdır. Bionaftanı apteklərdən soruşun. Üzdə olan səfki və sanaqlar estetik, psixoloji gərginlik yaradır. Sanaqları sıxmaq onların yayılmasına, çapıqların əmələ gəlməsinə səbəb olur. Bu problemin həlli üçün onun birində olan temzogel xüsusi olaraq yaradılmışdır. İnqilabi kəşf sayılan kosmopedin aktiv komponentlərin daha dərinə nüfuz edərək sanaqların yaranma səbəbinə kompleks təsirini təmin edir. Tərkibindəki ilbiz yağı isə dəridə olan ləkə və çapıqları aradan qaldırır. Temzogel apteklərdən soruşun. Təşəkkürlər bütün dostlarımıza. Zəngimiz var. Alo. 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 Arzu xanım, salam əleyküm. Salam əleyküm. Hər vaxtınız xeyir, xoş eşitdik. Davam nə yox. Çox sağ olun. Bu, səhv etmirəmsə, ilk belə sözlərdən mənim həmkarım olan, baş aşbaz olan Arzu xanımdır. Bəli. Xoş eşitdik, Arzu xanım. Salam əleyküm bir də. Necəsən? Əla, çox şükür. Darıxmışam da, o mətbəx üçün çox darıxmışam. İnşallah, inşallah gözləyirik və biz pandemiya dövrü ilə əlaqədar olaraq
Bir bağlıca bu formatımızda yüngül var bir dəyişiklik etdi və inşallah yenidən mən bütün həmkarlarımı, dostlarımı, şef aşbazları burada gözləyirəm. Arzu, bu yaxında səndən öyrəndiyim bir yeməyi hazırlamışdım. Adını deməmişdim, amma adını sağ olsunlar, tapdılar. Biraz təhdidlər, amma tapdılar adını. Sən düzəliş eləyəndə gördüm. Necə, necə? Orada adını onlar biraz səhvləmişdilər. Aha. Yəni yeməyin deyilişin, ad deyilişin düz deməmişdilər, amma Akarımızda düzəltdilər səhvləri. Əsl belə, sən onu ləhcə ilə daha gözəl deyirsən. Çünki öz yeməyindir. Necə? Cırıbırı. Cırıbırı. Bəli. Arzu, övrüşdə necə, bişirmisən mi? Necə? Cahan qrupun. Təşəkkür. Dostlar, Arzu xanım, salamlayırıq Arzu. Həqiqətən də sizi çox istəyir. Sizin pərəstişkarınızdır. Bax, ortadakı. Onun üçün mən nə qədər çox istəyirəm. Onun ifasını, onun duzlu məzəli sözlərini. Təşəkkür. Həm ki, izləyirdim onu o takdir edişində. Minnətdarım, təşəkkür edirəm. Var olasın. Var olun, Arzu. Arzu xanım, təşəkkürlər zəng üçün. Var olun hər zaman. Və işinizdə də uğurlar. Hər zaman bütün həmkarlarıma dəstəyəm, bütün aşbazlara dəstəyəm. Məndən soruşurlar ki, hansı aşbaz, Azərbaycanda hansı aşbazı bəyənirsən daha çox? Deyirəm, valla, azərbaycanlı olan bütün aşbazları bəyənirəm. Gözəl. Mənim üçün azərbaycanlı aşbazlar dünyanın ən gözəl aşbazlarıdır. Dünyanın ən dəyərli, ən peşəkar insanlarıdır. Dostlar, yeniliklərdən danışın. Bax, hansı yeniliklərlə gəlirsiniz? İndi pandemiya dövrü bugün var, sabah yoxdur. Bəli, bəli. İndi inşallah ki, biz birlikdə bu virusa da qalib gələcək. Necə ki, obisi virusa qalib gəldi, bu virusa da qalib gələcək. Əslində, fikirlərimiz var. İnşallah, yeni mahlarımız var, aranjmandadır. İnşallah, Allahın izni ilə, tezli ilə yəni, bitəcək və biz onu inşallah ifa eləyək. Allahın izni ilə, tezli ilə tamaşaçıların yəni, öhdəsinə buraxacaq və ixtiyarını buraxacaq. Klip də var, klip çəkmək də var, həm iki dəmahımız var, ona inşallah klip çəkdirəcəyik. Yəni, bu şeylər var, Allahın izni ilə, indi Allah qismət eləsin, bu pandemiya qutarsın ki, biz o klipə başlayaq. Əsas odur ki, mahnı hazırdır. Yəni, boş dayanmırsınız. Boş dayanmırıq, xeyr. Sözün əsr mənasında bir bəy üçün, bir kişi üçün öz sahəsində işi yoxdursa, digər sahələrdən də iş tapa bilər. Yəni, əsas odur ki, pul qazansın. Bəli. Və kişinin əsas iş prinsipi də pul qazanmaqdır. İstənilən sahə olursa olsun. Bu pandemiya dövründə də musiqi aləminə çox, daha çox təlavat olmasa da, mən deyərdim ki, heç təlavat olmayan yalnız müğənnilər idi. İstənilən yerlərdə müğənnilərə ümumiyyətlə təlavat yox idi. Amma bu dövrdə nələrlə məşğul olurdunuz, nə işlər görürdünüz? Danışın. Yenə atdınız mənim üçün. Danışın, Cahil. Deməli, bir-birimizə əlaqə saxlayırdıq, tez-tez görüşürdük ki, necə eləyək. Nəyisə əldə eləyək, yəni maddi cəhətdən. Bir az hamımız bildik ki, bütün çətinliklər var. İş burasıdır ki, şükür Allaha ki, bir-birimizə söykənərək o işin, o maddi cəhətin öhdəsindən gələ bilirik. Yəni, o maddiyyatın öhdəsindən də gələ bilirik. Yəni, əsas odur ki, mən şəxsən öz adımdan deyirəm ki, mən sevinirəm ki, yanımda iki gözəl qardaşım var. Vüqar qardaşımız var, bizim ən əsası başımızın üstündə dayanan, Allah köməyə olsun onun da. Yəni, qoymur ki, biz axsayaq, axsamağa qoymur da bizi ki, bir az narahatlığı keçirdək. Məndə bir görüntü var, o görüntünü sizə göndərən bir baxarsız. Və döyüş vaxtı, mənim bir Rauf adlı bir dostum var. Döyüş vaxtı tankın içərisində onlar döyüşə gedirlər və öz əhval ruhiyyələrini daha da yüksənmək üçün sizin iki söz bir cümlə mahnınızı qulaq asırlar. Və ondan dərhal sonra həmin Rauf dostum, salamlayıram onu buradan. Biz salamlayırıq. Çevrilir, deyir ki, iki söz bir cümlə Qarabağ Azərbaycandır. Nə gözəl. Həmin həqiqətən də
Çox gözəl bir görüntü idi o. Allah qardaşımızı qorusun. Necə olubsa bilməm. İndi yadıma düşdü o mənim. Mən o necə olubsa Arzu xanım göndərməmişəm sizə. Göstərməmişəm sizə. O mənə göndərmişdi. Çünki o da sizi çox sevir. Sizə qarşı hörməti olanlarsa, qarşı sevgisi olanlar çoxdur. Və əgər etirazınız yoxdursa, öz qarşıdakı dəqiqələrdə həmin o mahnını dinləyərik. İnşallah. İnşallah. Və yeməyim də bişmədə, bişməsində davam edir. Övrüşdə hazırlayıram. Yeri gəlmişkən dostlar, son zamanlarda qırmızı soğan ki keçmiş, amma qırmızı soğanla doğrudan yeməklər daha qəşəng olur ha. Daha dadlı olur, daha ləzzətli olur. Fərqli olur. Onun ətri də fərqli olur. Evdən çox soğan ətri gəlmir. Bişdiyi zaman, o doğradığın zaman acılığı göz yandırmır. İndi qırmızı soğanı reklam eləmirəm. Sadəcə deyirəm ki, yaxşıdır da, daha ləzzətli olur, daha dadlı olur. Fərqli yoxdur, hansı soğandan istifadə edin, zövqünüzə uyğundur. Amma dadının dəyişik olmasına görə, təbii ki, hər bir məhsulun özəlliyi mütləqdir. Toyuğu pörtlətdim, su əlavə eləməmişəm hələ. Toyuğun öz canındakı nə su var idisa, o idi. Toyuğu qəşən pörtlədmişəm, pörtlədəndən sonra onun üzərinə yağ əlavə eləmişəm. Yağla da bir bağlaca o yan bu yan qızıl rəng alana qədər qızartmışam. Üzərinə də soğan əlavə eləmişəm. Soğan şirə salıb, qəşən bişməsində davam eləyir, qo bişməsində davam eləsin. Mən də albalları da oraya qatacağım. Bir zəngimiz də var, sizi sevənlər çoxdur, zənglərimiz də ona görə boldur. Dost, görə kim zəng edib? Alo? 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 Mirzəxan bəy, xoş eşitdik. Çox sağ olun, çox sağ olun. Buyurun, eşitirik sizi. Mən hal-hazırda izləyirəm sizin verilişi, xüsusən də bu tamaşaçılarınızı, qonaqlarınızı xüsusi bir simpatiyam var. Aha. Cahan qrupuna. Var olun. Çox sağ olun. Elşən bəy, Arzuxan bəy, digər. Cahid. Cahid. Cahid bəy. Mən belə baxıram, səsimiz efirə getmir, sonradan verilir efirə. Siz danışın, siz danışın. Biz də eşidirik sizi. Siz televizorun səsini alın, bizimlə danışın. Elşən bəy, bunların son, belə deyim, bu qrupun mahnısı var. Mən səhv etmirəmsə, 3-4 il əvvəl o mahnı yazılıb, Azərbaycan mahnısı. Bəli, bəli. Son vaxtlarda ən çox izlədiyim, dinlədiyim... Şöhrətim, şanım, Azərbaycanım. Aha. Azərbaycan mahnısı, bəli. Bəli. Mən, belə deyim, qonaqlarınızı bir daha salamlayıram, sizi salamlayıram. Minnətdaram hamıza. Təşəkkürlər diqqətiniz üçün. Önümüzdəki dəqiqələrdə elə həmin o mahnını da dinləyəcəksiniz. Təşəkkürlər zənginiz üçün. Təşəkkür edirik və mahnını bəstəkarı Rauf Məmmədov salamlayırıq buradan. Çox gözəl bir bəstədir. Respublikamızın xalq artisti, sesləri xalq artisti, dəyərli müğənnimiz Zeynəb xanım Xanlarovan repertuarına ifa etmişik bu mahnını. Aha. Arzu xan, bəli. Sənin səsində bir çox izləyicilərin fikirlərini güdürəm. Sənin səsində Allah qəni-qəni rəhmət etsin. Ruhu şad olsun. Bir de Müslüm Ağamayevin de sesi duyulur. Bariton. Aha. Sen bariton sesi var. Hemen o sesi sen yamsılayarak okuyursan mı? Yoksa o sende bir fitri istedat kimi gelir mi? Yok, vallahi yamsılamıram. Yani Allah veren sesi de. Aha. Allah veren sesi de. Yani o cür ifa edirəm. Müslüm Maqamayev bizim çox görkəmli, çox görkəmli sənətkarımızdır. Mən fəxr eləyərəm ki, mənim səsimi şəxsən o böyük sənətkarımıza oxşadırlar. Ruhu qarşıda baş əyirik, çox böyük sənətkarımızdır. Azərbaycanımızı ölkəmizin hüdudlarından kənarda tanıtdıran çox böyük bir sənətkarımızdır. Bu mahnıların seçimində sizə kimlərsə göstəriş verirmi, kimsə, kiminləsə məsləhətləşirsinizmi? Mən biləm ki, daha çox Vüqar Şəfiyevlə məsləhət edirsiniz. Amma onların sözləridir, onların bəstəsidir, bunlar hər zaman bir-birinə uyğunlaşır, bir-birini tamamlayır. İstərdiyi bax, bu fəaliyyətdən də danışasınız. Elə mətbəximizin içərisində, mətbəx verilişdir, mətbəximizin içərisində o qərara gəlirik. Bərabər bir yerdə Cahil, Eşən düzdə indi yeni gəlibdir, amma yeni gəlsə də biz ona elə münasibət göstərdik ki, yəni sən neçəldir bir yerdə, yəni sən öz fikirli deməlisən, hansı bir mahnı seçimində öz fikirlərimi bildirməlisən ki, bəlkəm sənin dediyin, yəni ağıllı çıxdı, bizim dediyimiz, yəni bəlkəm də yaxşı ola bilər də, ağıl-ağıldan üstündür. Ona görə məsləhətlə məliyik, amma çox vaxtı bir də görürsən ki, abinin tapdığı elə mahnılar, musiqilər var ki, görürsən ki, deyir bunu oxuyum, o iki söz bir cümləni abi
Yok, belə təvazukarlıqdan uzaq, yəni belə bir şiddmə olmazsa, Vüqar işini peşkarıdır da. Bəli, ona görə bəli, bilir ki, bu PR işlərini yaxşı bilir. Bilir ki, bu mahnı tutarlı olacaq. Ona görə mahnı təklif eləyir, deyir ki, bunu oxuyun. Və səylə deyirsiniz ki, bunu oxumalısınız. Yəni, yaxşı olacaq. Mən bunu də alabilirim ki, şov biznes aləmində doğrudan da çox uğurlu insandır. Eşən, Allah bütün ailələri qorusun, bütün balları qorusun. Arzuxanın da, Cahidin də bilir ki, ailələr, övladlar. Sən necə? Mən subayam. İnşallah ki, görə xeyirlisi. İnşallah bu iş istəyirik görək də. İki söz, bir cümlə ilə xoşbaxt ol. İnşallah. Xoşbaxt ol. İnşallah səni toyda iştirak edək. Pandemiya dövründən sonra. Sizdən bir mahnı da dinləyəcəyik. Və gözəl bir ifa gələcək. Niyə görə deyirəm gözəl? Çünki ifalarınızın hər biri gözəldir. Hər biriniz gözəldir. Adı Yandımdır. Bu mahnıdan danışın və keçin olan mahnıya. Bu mahnı deməli belə yarandı. Zülfü Bədəlov, söz musiqi Zülfü Bədəlov bizə təklif elədi ki, əslində biz dedik ki, bizə elə mahnı yaz ki, yəni biz qulaq astığımız mahnı olmasın, yəni qulaq astırmayasan ki, bu mahnı var, uşaqlar oxuyun, yeni yazmışam. Yox, sən bizim səsimizə uyğun mahnı yaz, amma bizim üçün yazdı. Və yazdı. Biz Zülfünü də salamlayırıq. Deyir, yüz görməkdənsə bir eşitmək daha gözəldir. Yoxsa eşitməkdənsə görmək yaxşıdır. İndi ən yaxşı qulaq açmaqdır. Yaralandım, yara aldım, yox mu buna çare? İstədim olmadı, qəlbinə dolmadı sevgim, nəyə görə? Allah'ım yardım et.
yoktu dilinde menem. Varlığı yoktusa ruhuna cizdi. Keyif o ödeye kalbine heyif. Yüreğe kollar isteklerinle. Ele yap tutular gördüklerinle. Kalpte yorular bu dilekler. Varlığın yoktusa ruhuna cizdir. Heyif o yüreğe kalbine heyif. Yüreğine kovular isteklerinden. Ele yak tutular gördüklerinden. Kalpte yorular bu dileklerden. Heyif o yüreğe kalbine heyif. Ömrüme yazılan günlere heyif. Hasretin çekilen aylara heyim. Senle sensiz olan illere heyim. Heyip bu yazılan yazıya heyim. Ömrüme yazılan günlere heyim. Hasretin çekilen aylara heyim. Senle sensiz olan illere heyim. Heyip bu yazılan yazıya heyim. Deyirəm o dəftər daraqlı, o zurna balabanlı açılışlarla, o konsertli toylara heyf. Amma o günlər yenə də olacaq. Yenə də o günlər İnşallah. Gələcək. İnşallah. İnşallah yetər ki, biz bu pandemiya dövrünü salamatlıqla bitirək, salamatlıqla yekun açdıraq. İnşallah və hər birimiz sağlam olaq. İnşallah yenə də o şadlıq evləri İnşallah. Bizi gözləyir. İnşallah. Yenə də o masalar, yenə də o qonaqlar, Bəli. Yenə də o müğənnilər, Bəli. Konsertlər bizi gözləyir. Bir zəngimiz də var. Alo. Alo. Salam. Hər vaxtınız xeyir, Rəna xanım, xoş eşitdik. Çox sağ olun, ağa Kərim, necəsiniz? Təşəkkürlər, çox sağ olun. Yaxşı olun, yaxşı olun. Allah vətənimizi özümüzə qaytardı. Çox şükür. Bütün xəstələrə şəfa diləyirəm, ağa Amin. Kərim. Allah bütün qazilərimizdə qorusun. Qazilərə şəfa diləyirəm, Allah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Mən o Cahan qrupunu çox istəyirəm, sizi gərək. Amin. Allah canlarını sağ eləsin. Ağa Kərim, yadınızda biz o vaxtı verilişə gəlirdik də, bəlkə mən tanıyırsan. Aha. Həmişə salamlaşırdıq, biz bilmirəm indi, sifətdən tanıyarsan yəqin ki. Orada onlar gəlmişdilər nəşriyyatda olan vaxtı. Aha. Cahan qrupunun bir nəfər mənə ad günüm idi, tort gətirmişdi. Valla bilmirəm, dedim, mamam qəsək tort pişirir. Tort gətirmişlər. Bilmirəm, o uşaqların hansı idi. Səhv salıramsa, çoxdan olub də. Valla, inanırsınız ki, Rəna xam, özlərin də burada deyə demirəm. Bunların hamısı, maşallah, ürəkli oğlanlardır. Hamısı mehriban oğlanlardır.
Çox sağ olun zənginizə görə. İnşallah yenə görüşəcəyik və xatırladığınız üçün təşəkkürlər Rənə xanım. Zənginiz üçün çox sağ olun. Allah bütün böyüklərimizi qorusun. Çox sağ olun, diqqətinə görə çox sağ olsun. Və dostlar, doğrudan da çox adamın toylarında, şadlıqlarında, yaxşı günlərində, xeyir günlərində iştirak etmişsiniz. Çox yaxşılıqlarınız da olub. Və bunlar heç zaman unudulmur. Ona görə sizi hər kəs görəndə, ürəklə, gülümsəyərək, adınız gələndə, Cahan qrup adı gələndə insanın üzündə bir gülüş yaranır. Ağa, verilişin çox gözəl bir vaxta gedir. Bayaq telefona baxdım, bir çox dostlar bizi izləyirlər. Hamısı salamlayırıq və bizim dəyərli həmkarımız, bizim yaxın dostumuzdur. Nazim Faytonçunu salamlayırıq buradan. Bizə izləyir bu dəqiqə. Sənətkarımızdır, dəyərli sənətkarımız. Allah onu var eləsin. Nazim bəy salamlayırıq. Can sağlığı arzu edirik. Bu yaxınlarda Nazim bəy bizim də burada. Düz ayaqsı qonağımız oldu, amma inşallah yaxşı-yaxşı bir burada da qonağımız olar, görüşərik. İnşallah. Nazim bəyə də salamlar. Həqiqətən də o şanson ifalar, gözəl təqdimatlar, o elə fayton mahnısı insanı bambaşqa aləmə aparan bir mahnılardır. Salamlayırıq bütün sənətçilərimizi, bütün dostlarımıza. Hə, nəsə hazırlayıram, nəsə hazırlayıram özlə. Nə hazırlayıram bugün burada? Qəşən bir salat da hazırlayam. Övrüşlədən sonra bir salat da hazırlayayım sizin üçün. Deməli, krab salatı deyirlər. Xanımlar bu salatı çox sevirlər. Bilmirəm bu salatı nəyini çox sevirlər, bilmirəm bu salatda hansı özəl dadı xoşlayırlar, amma çox sevirlər bunu. Və siz də məndən bunu istədiniz deyə mən də sizin üçün hazırlayıram. Deməli, burada krab çubuqlarından istifadə edirəm. Hansı ki, bu çubuqların heç krabdan xəbəri yoxdur. Amma yenə də istifadə olunur, hazırlanır. Demək, krab çubuqlardır. Sonra qırmızı soğandır, təzə xiyardır, keşni, şüyüd, konserv olunmuş qarğıdalı, mayonez, soyutma yumurta var burada, bir də bişmiş düyü var. Bunları qəşən xırda doğrayın, uzun doğrayın. Amma xırda doğrasanız qəşən olur, onda götürmək də yaxşı olur, yemək də rahat olur. Duz istiyotuna əlavə edirsiniz, qarışdırırsınız və salatınız hazırdır. Çox gözəl salatdır xanımlara görə, ləzzətli salatdır xanımlara görə. Bilməm, mən mayonez əlavə olunmuş salatları heç bəyənmirəm. Ona görə də hazırlayıram məhz sizin üçün xüsusi bir eşqlə, xüsusi bir sevgi ilə. Siz də hazırlaya bilərsiniz. Bir daha təkrar edirəm. Bir dənə xiyardan istifadə edirəm. Bu salat təxminən, deyim də, 6-7 nəfər üçün nəzərdə tutulub. Bir dənə xiyardan istifadə elədim. Bir dənə qırmızı soğandan istifadə elədim. Yarım dəstə keşniş, yarım dəstə şüyüd. Bir dənə krab çubuqlarından haradasa 5-6 çubuq istifadə edirsiniz. Yəni, hər adam başına bir çubuq hesabı ilə götürürsünüz bunları. Bax, belə bu qayda ilə doğruyursunuz. Üzərindən mayonez, kimisi buna xardal da əlavə edir. Xardalla da çox qəşəng olur. Xardal ona xüsusi bir dad qatır. Xardal da əlavə edə bilərsiniz. Soyutma yumurta və bişmiş düyü. Dostlar, yeməklə aranız necədir? Əla. Mənimki süper. Uşaqların içində ən çox yeməyə bir olan mənə. Eşən, hazırlaya bilirsən mi ümumiyyətlə? Yemək hazırlamaqla bir o qədər aram yoxdur, amma həvəsim var az da olsa. Yəni, yüngül yeməkləri daha hazırlamaq sevirəm. Amma ki, yeməyə daha çox meyilliyəm. Ağzımın dadını bilənə. Qurmanlı. Eşitmişəm ki, Cahid dələdi. Mən yeyirdim də oradan, yəni axır vaxtlar bu pandə. Cahid hazırlayır da, Cahid gözəl rəqabəti var. Hazırlayır, bəli. Özdə, yəni ən çox elə burada öyrənmişik də biz. Mənim yadıma gəlir, siz burada birlikdə yemək hazırlayırdınız bizim ötən formatımızda, yarış formatında. Vüqar Şəfiyev və üçünüz birlikdə. Onda da çox qəşən yemək hazırlamışdınız, mənim yadıma gəlir. Və Vüqar olan komanda kim idi? Vüqar olan komanda Arzuxan idi. Arzuxan idi. Və çox gözəl yemək idi, yadıma gəlir o da. Həm də ki, ağa, biz əvvəl verilişdə olanda həmişə veriliş bitən kimi qaçırdıq bura. Ağanın yanında, buradan diyanırdıq, baxırdıq, ağa yemək hazırlayanda. Yəni, nəsə oradan da biraz götürmüşük. Çox vaxtı bizi başa salmışsan, bu belə olar, bu belə olar. Yaxınlaşmışıq, məsləhətləri bildirmişsən. Bəli, çox gözəldir ki, çox vaxtı biz qonşu olmuşuq. Bəli. Elə ötən studiyada da, yeni studiyada da və hər zamanda da oradan da zövqü olub. Dostlarımızdan xəbər vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Yeni il hədiyələr gətirir, hədiyələr isə sevindirir. Elə Contact Home kimi yeni ilə xüsusi olaraq bu dəfə Contact Az-dan seçilmiş məhsulları endirimlə əldə edə bilərsiniz. 18 yanvara deyək Contact Az-da istənilən növ məhsulu onlayn sifariş edib endirimlə ala bilərsiniz. Həm də məhsulları qeyd olunan tarixlərdə onlayn sifariş edərək, taksit kartı ilə də aylara bölərək əldə edə bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da Contact Az saytına daxil olun.
Maska, məsafə, Desil, bunları unutmuruq. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsidir və tərkibində yüksək keyfiyyətli 72% etil spirtindən antiseptik dezinfektan maddələrdən istifadə olunub. Bununla əlavə maddənin tərkibində parfüm və glisirin də var. Glisirin əllərin qurumasının qarşısını alır, yumşaq saxlayır. Parfüm isə spirtin kəskinliyini azaldır, xoş və rahatlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. İmmunitetimizi möhkəmləndirən qara zirə, utind və kurkumin təbiətin bizə bəxş etdiyi 3 güclü maddələrdir. Bu maddələr Artex kapsullarında birləşdirilərək təsirləri daha da gücləndirildi. Artex kapsulları digərlərindən fərqli olaraq üçlü təsir göstərir. Qara zirə yağı immuniteti gücləndirir. Utind virus və mikroblarla mübarizə aparır. Kurkumin isə iltihab əleyhinə təsir edir. İmmuniteti gücləndirməklə xəstəliklərə qarşı müqavimətimizi artırmaqda yardımcı olan Artex kapsul təbii çarədir. Apteklərdən soruşun. Saçların yağlanması və tökülməsi bugün ən aktual problemlərdən biridir. Əksər hallarda bu problemi törədən baş dərisində piy vəzlərinin iltihabıdır. Məhz bu iltihabı aradan qaldırmaq üçün bionaftan sabun və şampunları yaradılmışdır. Tərkibindəki naftalan yağı və müalicəvi ekstraktlar ilk istifadədən yağlanmanı dayandırır. Baş dərisində iltihabı səpkiləri götürür, saçları kökündən uclarına dək möhkəmləndirir və tökülməsinin qarşısını alır. Adi şampunlardan fərqli olaraq hər yumada sadəcə 2-3 dəqiqə saçda saxlanmalıdır. Bionaftanı apteklərdən soruşun. Üzdə olan səfki və sanaqlar estetik psixoloji gərginliyi yaradır. Sanaqları sıxmaq onların yayılmasına və çapıqların əmələ gəlməsinə səbəb olur. Bu problemin həlli üçün onu birində olan temzogel xüsusi olaraq yaradılmışdır. İnqilabi kəşf sayılan Cosmobrin aktiv komponentlərin daha dərinə nüfuz edərək sanaqların yaranma səbəbinə kompleks təsirini təmin edir. Tərkibindəki ilbiz yağı isə dəridə olan ləkə və çapıqları aradan qaldırır. Temzogel apteklərdən soruşun. Təşəkkürlər bütün dostlarımıza və zəng edən bütün izləyicilərimizə təşəkkürlərimiz var. Həddən artıq çox zənglər var dostlar və o zəngləri yavaş-yavaş bir-bir qoşacaq. Amma hansıları ki qoşa bilmiriksə üzürlü hesab edin, çünki belişin də bir vaxtı var. İki söz, bir cümlə. Dadaşı da xatırlayırıq burada. Və əskərlərimizi də unutmuruq. Bəli. Niyə görə? Mən bayaq da dedim. Mənim bir dostum döyüş zamanı tankın içərisində Rauf qardaşım tankın içərisində çəkib göndərmişdi və çevrilib arxaya deyir ki, iki söz bir cümlə Qarabağ Azərbaycandır və həqiqətən də qürurlandırıcıdır. Sizin səsiniz hər yerdən gəlir, hər yerdən də gəlsin. Zəngimiz var, Safra xanım. Safra xanım. Bəli. Bəli, Şirin, xoş eşitdik sizi. Sağ ol, necəsiz? Əla, hər zamanki kimi əla. Necə? Ağa Kərim müəllim, siz deyirəm necəsiz? Mən əla, çox şükür. Yaxşıdan da yaxşı. Vap yaxşı olasınız. Amma bilirəm ki, Cahan qrupuna görə zəng eləmişsiniz. Təbrik eləyirəm. Çox sağ olun, minnətdarıq. Buyurun, buyurun, eşidirik sizi. Mən orada Cahan qrupunda Arzumana çox böyük hörmətim var. Təşəkkür edirəm. Onun anası ilə mən bir yerdə işləmişəm. Bir yerdə işləmişəm. Mən demək istəyirəm ki, Arzuman anasına mənim dilimdən çox-çox salamlar söyləsin. Var olun. Baş üstə. Allah sizi var eləsin. Çox sağ olun. Zənginiz üçün. Var olun. Bütün anaların əlindən öpürük. Allah bütün anaları qorusun. Var olun. Və həqiqətən də Arzuxan. Madam ki, söhbət burada analardan düşdü, istəyirdim ki, elə bax, əsas sözü sən deyəsən ki, anamın yeməyindən yoxdur. Həqiqətən də bu belədir. Hə, dostlar, ana yeməyindən danışaq. Gəlin, biraz da ana yeməyindən danışaq. Bəli. Buyurun. O ana yeməyi belə bir şeydir ki, hər bir insan, mən belə başa düşürəm ki, hər bir insanın ağız dadı var da, evdə böyüdüyü bir ağız dadı var. Hara geçsən də, indi Allah üzr istəyən böyüklərimizdən, insan ailə qurur, müəyyən bir zaman keçir, düzdür. Onda ağız dadı dəyişir. Ağız dadı dəyişir, bəli. Dəyişir. Amma yenə də o xatırlatma var da, insan o dadı gözləyir, necə gözləyirmi deyim, insan o... O dad üçün darıxır daha doğrusu, darıxır, hə, yəni dad üçün, o insan elə bir beynə bir həkk olur da o dad. Allah anamıza can sağlığı versin. Arzuman sözündə həqiqət var, həqiqətən də doğrudan ana yeməyi doğrudan bir başqadır. Yəni onu, o yeməyi, ananın yəni pişirdiyi yeməyi əvəz eləyən heç bir şey yoxdur bu həyatda. Yəni neynəsən də, milyonlarla da, nə bilim, ən yaxşı yeməkləri düzsən də, yəni o ana
necə deyim, ana pişirdiyi yeməyin dadını heç vaxt xəyal edə bilmərəm. Allah bütün analara can sağlığı versin. Allah bütün analara can sağlığı versin. Və Elşən, istərdim ki, sən də danışasın. Bax, mən də deyirəm ki, bəli, həqiqətən ağız dadı dəyişir. Ailələr düzdür, evləndikdən sonra ağız dadları dəyişir. Nə qədər ki, suvaysam, həqiqəti səndir. Nə qədər Allah bütün valideynlərimizi qorusun. Nə qədər məclislərdə olsaq da, yəni məclislərdə olan yeməkləri yesək də, mən sonunda gəlib evdə də yeyirəm. Çünki evdə olan yeməyi, anamızın, valideynlərimizin hazırladığı yeməyi heç bir yəni, məkan əvəz edə bilməz. Bəli. Allah bütün valideynlərimizi qorusun. Həqiqətən elədir. Mən sözünüzə bir əlavə edim. Hər zaman ən yüksək səviyyədə olan restoranlarda və ən elit mehmanxanalarda işləmişəm, menecer olaraq, şef aşbaz olaraq. Amma hər zaman da evə geri döndüyüm zaman mütləq idi ki, bibimin hazırladığı yeməkdə Allah can sağlığı versin, az da olsa dadım, az da olsa yiyim. Gecə saat 2 də olsa, 3 də olsa, sanki onu yemədən ac qalırdım. Yəni, mədə doymamış kimi. Həqiqətən də ev yeməyinin yerini heç nə vermir. Heç nə vermir. Və bugün də ailə qursaq da belə deyirik ki, bibimin yeməyinin yoxdur. Bəli. Bu da var həqiqətdə. Salatımı hazırlayıram. Deməli, burada nələr var? Bişmiş uzun düyü, yumru düyüdən də istifadə edə bilərsiniz. Fərqi yoxdur. Yəni, evdə uzun düyü yoxdursa, məcbur qalmayın ki, bu yumru düyü ilə olmaz. Olar. Niyə olmur? Düyün övlən hər birinə olar. Deməli, düyüdən istifadə edin. Bişmiş düyü. Mayonesdən istifadə etdim. Konserv olunmuş qarğıdalı, qırmızı soğan, krab çubuqları, təzə xiyar, keşni, şüyüd bunlardan qarışığından bişmiş yumurta, soğutma yumurtadan istifadə etdim. Sonra duz istiyot da əlavə edirik bura. Bunu qəşən-qəşən qarışdırıram. Qarışdırandan sonra, dostlar, bir məsələni unutmayın. Madam ki, mayonesli salat sevirsiniz, madam ki, mayonesli salatsız qala bilmirsiniz, salatınızda hər zaman mayonesdən istifadə etmək istəyirsinizsə, o zaman ya keyfiyyətli mayonesi alın, keyfiyyətli mayonesin də mayonesin göstəriciləri var, onu da bir gün sizin üçün açıqlayaram. Ya keyfiyyətli mayonesdən istifadə edin, ya özünüz evdə mayones hazırlayın, ya da ki, mayonesi salata qatdıza. Qatandan 2 saat sonraya qədər, yəni 2 saatdan oyana salat qalmasın. 2 saat ərzində o salat yiyilsin. Ondan oyana qalmasın. Mən bilirəm ki, yeni il günündə, həmrəli günündə starişin salatları böyük ləyənlərlə hazırlayırıq bir çox evlərdə. Və yanvarın axırına qədər o salatı yiyənlər olur evdə. Ona görə də çalışın, çox hazırlamayın. Yəni, masanın üstündən yetəcək qədər. Onsuz da yemək çeşidi çox olur. Və çalışın, az-az edin hər birindən. Və dostlar, 2021-ə necə hazırlaşırsınız? 2021, inşallah... Yəni, nə planlarınız böyük var? Böyük ümidlərimiz var ki, 2021, inşallah bu pandemiya bitəcək, inşallah. İnşallah. Vaksinlər vurulacaq, hər şey yaxşı olacaq və... sağlam qədəm qoyacaq inşallah 2021-ə və böyük ümidlərimiz var ki, hər şey yaxşı olacaq. Xalqımız üçün, millətimiz üçün artıq o gözəl Qarabağımız alınıb, orada böyük işlər görüləcək və biz də gedib o gözəl səfalı yerlərə gedib canlı öz gözümüzlə görəcəyik inşallah. Əsas odur ki, doğrudan da qələbə o sevinci var ki bizdə. O 2021-də də, 2022-də də, bütün illərdə bizim üçün davam edəcək. Yəni o sevinci ki, hansı ölkəyə geçsək belə, çünki bütün dünyada bizim bu müharibə öz sözünü dedi, 44 günün müharibəsi öz sözünü dedi və o sevinc elə bizə bəs eləyir. Vallahi bəs eləyir, oradan bəs eləyir. Həqiqətən də elədir, Zəfər. Yəni 2020-ci il bir çox ölkələr üçün, dünya üçün pandemiya dövrü kimi yadda qalsa da, bizim üçün zəfər elə kimi yadda qalacaq. Qürur vericidir, çox. Çox qürur vericidir. Hansı ölkəyə geçsən, çox başqa ruhla geyirsən. Bambaşqa bir ruhda. Eşən. Qələbəmizə başda Ali Başqamadamız olmaqla, şəhidlərimizə Allah rəhmət eləsin və qazilərimizə şəfa diləyirik. Çünki onların sayəsində, onların qələbə sevincidir. Yəni, biz o sevincə qoşulur. Təbii ki, bayram günü təbii ki, qələbəmizlə daxil olmuşuq yeni ilimizə. Həmişə bütün günlərdə, bütün bayramlarda bu sevinclə yaşayın inşallah. Təşəkkürlər dostlar gəldiyinizə görə. Hər zaman uğurlar sizə. Təşəkkürlər dəyərli izləyicilərimiz. Bizi izlədiyiniz üçün, bizimlə qaldığınız üçün hər zaman bizimlə qalın. Bizi izləməyə davam edin. Çünki biz də sizə görə çalışırıq. Bizi sizinlə xoşdur. Və sonda Cahan qrupundan qəşən bir Azərbaycanın mahnısı. Böyük məmuniyyət. Thank you.
sevmişəm səni, dünyalar qədər sevər ürəkdə, nə qəm, nə kədər. Sevmişəm səni, dünyalar qədər sevər ürəkdə, nə qəm, nə kədər. Göz yaşlarını axıtma hədər. Azərbaycanım, Azərbaycanım. Gəzdim dünyanı ürəyimdə sən. Arzu kamında diləyimdə sən. Hayala getsəm ürəyimdə sən. Hayala getsəm ürəyimdə sən. Sənsiz olmasın mənim bir anım. Azərbaycanım, Azərbaycanım, sənsiz olmasın mənim bir anım. Azərbaycanım, Azərbaycanım. Nəğmələr deyir dodaqlarımız, coşub çağlayır kulaklarımız. Nəğmələr deyir dodaqlarımız, coşub çağlayır kulaklarımız. Bir daha sönməz ocaqlarımız. Bir daha sönməz ocaqlarımız. Ürəyim canım, şöhrətim şanım, Azərbaycanım, Azərbaycanım. Ürəyim canım, şöhrətim şanım, Azərbaycanım, Azərbaycanım. Gəzdim dünyanı ürəyimdə sən. Arzu kəmində diləyimdə sən. Hayala getsəm ürəyimdə sən. Hayala getsəm ürəyimdə sən. Sənsiz olmasın mənim bir anım. Azərbaycanım, Azərbaycanım, sənsiz olmasın mənim bir anım. Azərbaycanım, Azərbaycanım. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.